Salam, hər vaxtınız xeyirli olsun. Mas hazırda dayanacağa yaxın mansatlı 5 otaqlı ev satışdadır. Ev 3 sotda tikilibdir. 5 otaqlı evdir, çox geniş bir otaqları var, şəxsi bir evdir. Yəni özü üçün tikilmiş bir evdir. Ev 3 sotdadır, dediyim kimi. Meyvə ağacları əkmək üçün yer saxlanılıbdı həyətdə. Həyətə daş döşənib göründüyü kimi. Evim geniş zirzəməsi var. Burada mangal üçün yer də saxlanılıb. Yəni kebab pişirmək üçün və hətta bir quhna kimi istifadə edilə biləcək mətbəx kimi istifadə etmək üçün yer saxlanılıb kanalizasiya sistemində çəkilib burda və ya da digər başqa bir nəsə həyatda əgər başqa nəsə istifadə eləmək üçün də mümkündür. İrimiz zilzəmsi var. Dədim kimi geniş bir zilzəmsi var. Zilzəmin üstü monolit betonludur. Ev şəxs sevdi. Ev sahibi. Yəni bunu satıq məqsədlə yox, artıq 5 ildən artıqdır ki, demək olar bu evdə yaşayır. Dəmir barmaqlıqlar vurulubdur hər bir pəncərəsinə. Mən hə bir evin yan tərəfini və də arxa hissəsini də göstərəcəm. Bura evin yan tərəfi. Bu evin arxa hissəsidir. Göründüyü kimi dəmir barmaqlıqlar vurulubdur. Ətrafda yaşayış var. Araz market var yaxınlıqda evin yan yəni arxa hissəsində. Böyük bir Araz marketdir. Yeni məktəb tikilir evin arxısının e, yanında. Yəni evin bütün həyatının görüntüsü. Ev kürsülüdür. Evə daxil olduqda evin içərisinə daxil olmamışdılar. Əvvəl qapaq altında bir dəhliz yaradılıb. Burada yaxşıdır ki, bu dəhlizdə istipol döşənilib, yəni metlaq döşənilib və altı istipoldu. Yani burada ha, yani, bunu soyunub səri rahatlıqla kəsmək mümkündür. Biz evə daxil oluruq. Geniş bir dəhlizi var. Otaqların hər biri dəhlizdən açılır. Sol tərəfdə ikinci mərtəbəyə qalxmaq üçün, yəni mansar otaqlara qalxmaq üçün pilləkəni. Dəhlizdən içəri girdikdə mətbəxi, mətbəx genişdir. 4dən 5ə 20 kvadrat mətbəxi var. Ev qoşa daşla tikilib, təbii ki. Mətbəxdə görünən bu əşyalar qalır. Sözsüz ki, bu divandır, mətbəx mebelidir, qalır. Sonra bu stol qalır, yalnız televizor, paltaryaan maşın və soyuducu götürüləcəkdir. Amma qalan əşyalar divandır. Mətbəx mebeli təbii ki, qalır. Və stol qalır. 20 kvadratlı mətbəx. 4-ün 5-ə. Sənədlər tam qaydasındadır, çıxarış mülkiyyətdir. Kombi sistemi var evdə. İşlək vəziyyətdədir. Bura geniş bir zal otaqdır. 5-in 6-ya. 3 kvadrat metr eləyir. Genişdir, otaqlar çox genişdir. Tam təmirli vəziyyətdədir. Bura birinci mərtəbədə yataq otağı. 4dən 5ə, 20 kvadrat. Yə, birinci mərtəbədə sanitar qovşağı var. Onu da qeyd edim ki, birinci mərtəbə birinci mərtəbədə və ikinci mərtəbədə də sanitar qovşağı var. Mətbəx kafeledir, tam təmirli. Və pilləkən altı. Burada kombi yerləşdirilib, pilləkənin altında və gördünüz ki, məni yani işlək vəziyyətlərdə hal-hazırda işləyir. Və müəyyən bir əşyaları da yığmaq üçün yeri var. Genişdir. 1-ci mərtəbədə 2 otaq, mətbəxi və sanitar qovşağı yerləşir. İndi isə 2-ci mərtəbəyə çıxaq. Biz 2-ci mərtəbədəyik. 2-ci mərtəbə dediyim ki, mansarddır. Mansardda burada 3 otaq və sanitar qovşağı. Geniş otaqlardır burada. Mansard da çox hündürdür. Hündürlüyü 2.80, yan tərəflər isə 2.30, 2.40 olar. Geniş otaqlardır. Sadəcə olaraq mansarda Otaqlarda divar kağızları vurulmayıb. Oboy vurulmuyor, onu alıcı özü istədiyi oboyları vura bilər. Geniş bir otaqlarda, işıqlı otaqlarda hər biri gün işığı düşürəl r bir tərəfdən. Bu sə üçüncü. Ümumiyyətlə götürəndə 5-ci otaq. Genişdir. Otaqlar çox genişdir. dəşəməsi taxtadır. Bura 2-ci mərtəbədə sanitar qovşağı. Məscidlə kafeli, tam təmirli. Və onu da qeyd etdim ki, 2-ci mərtəbədə eyvan da var, geniş bir eyvanı var. Sadəcə onların qapı bağlı olduğu üçün eyvana çıxıb çəkiliş edə bilmirəm amma içərədən kimi eyvan görünür, genişdir. Dədim kimi sənədlər tam qaydasındadır, çıxarış mülkiyyətidir, şəxsi evdir, sahibi tərəfindən satılır. Başlanğıc qiyməti 78.000 manat deyilir. Real alıcılara endirim olunacaqdır. Hər kim alarsa Allah xeyrini versin.